Azərbaycan ordusunun daha bir əsgəri minaya düşüb. Oxu24.com xəbər verir ki, hərbi qulluqçu Cavadov Rəşad Fərzəli oxlu mina partlayışı nəticəsində şəhid olub. Müdafiə Nazirliyi faktı təsdiqləyib. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Azərbaycanın ümumi təhsil müəssisələrində fevralın 1-dən etibarən tədris prosesinin bərpa olunacağı gözlənilir. Azadqadin Azreporta istinadən xəbər verir ki, artıq məsələ ilə bağlı müvafiq qurumlar tərəfindən məktəblərə tapşırıq verilib. Belə ki, təhsil müəssisələrində tədrisin başlamasına hazırlıq işləri görülür. Məlumata görə, fevralın 1-dən ibtidai siniflər növbəli şəkildə, həftədə 2-3 dəfə, fevralın 15-dən sonra isə 5-ci və 9-cu siniflərin şagirdləri məktəbə gedəcək. Sabah yanvarın 22-sində təhsil naziri Emin Əmrullayevin iştirakı ilə. 6 nömrəli məktəb liseydə məktəblərdə tədrisin bərpasına həsr olunan brifing keçiriləcək. Xatırladaq ki, koronavirus pandemiyası səbəbindən hazırda dərslər distant qaydada təşkil olunur. Ermənilər Azərbaycanın 8 kəndini boşaldıblar. Oxu24.com xəbər verir ki, bu barədə məlumatı politoloq Zaur Məmmədov verib. O bildirib ki, 8 kənd tamamilə Azərbaycana qaytarılıb. Naxçıvanın Sədərək rayonunun Kərki kəndini Habelə Qazaxın Sofulu, Barxudarlı, Bahanis Ayrım, Qızıl Hacılı, Yuxarı Əskibara, Aşağı Əskibara və Xeyrimli kəndlərini ermənilər tam boşaltdılar deyə bildirib. Ermənistanla sərhədlərimiz dəqiqləşdirilir. Naxçıvanın 2 kəndi Kərki və Nüvədə, Qazaxın da 7 kəndi Azərbaycana qaytarılacaq. Oxu24.com xəbər verir ki, bunu Milli Məclisin deputatı Siyavuş Novruzov deyib. Deputat bildirib ki, Kərki boşaldılıb, bir həftəyə Azərbaycana təhvil veriləcək. Sonra Nüvədə kəndini təhvil alacaq. Daha sonra Qazaxın 7 kəndi qaytarılacaq. Bu ərazilər bizimdir, deyə bildirib. Vətən müharibəsi zamanı yaralanan daha bir hərbi qulluqçumuz şəhid olub. Axar Az xəbər verir ki, Füzuli rayonu 2-ci Mahmudlu kəndində anadan olan 22 yaşlı Çavuş Elşən Quluoğlu Quluzadə. 11 oktyabr 2020-ci ildə Hadrut istiqamətində gedən döyüşlərdə başından güllə yarası almışdı. 27 gün komada qaldıqdan sonra ayılan Elşənə edilən bütün müdaxilələrə baxmayaraq, xilas etmək mümkün olmayıb və o bugün şəhid olub. Allah rəhmət eləsin. Azərbaycanda koronavirusa 218 yeni yoluxma faktı qeydə alınıb, 770 nəfər müalicə olunaraq sağalıb. Nazirlər Kabineti yanında operativ qərargahdan verilən məlumata görə, COVID-19 üçün götürülən analiz nümunələri müsbət çıxmış 9 nəfər vəfat edib. İndiyə dək ölkədə ümumilikdə 228.246 nəfərin koronavirus infeksiyasına yoluxması faktı müəyyən edilib.
onlardan 218.387 nəfər müalicə olunaraq sağalıb, 3053 nəfər vəfat edib. Aktiv xəstə sayı 6806 nəfərdir. Azalma belə davam edərsə, sərt karantin rejimində yumşalmalar gözlənilir. Azərbaycanda bugün koronavirus infeksiyasına 332 yeni yoluxma faktı qeydə alınıb, 897 nəfər müalicə olunaraq sağalıb və evə buraxılıb. Yeni Avaz.com xəbər verir ki, bu barədə Nazirlər Kabineti yanında operativ qərargah məlumat yayıb. Son sutkada 12 nəfər COVID-19-dan vəfat edib. Azalma belə davam edərsə, sərt karantin rejimində yumşalmalar gözlənilir. Ətraf mühitin mühafizəsi haqqında Azərbaycan Respublikasının qanununa 26 noyabr 2020-ci il tarixli dəyişikliyə əsasən həmin qanunun 46-cı maddəsində qalınlığı 15 mikrona qədər olan polietilen torbaların, plastik çəngəl, qaşıq, bıçaq, qarışdırıcı çubuq, boşqab və stəkanların idxalına qadağa nəzərdə tutulub. Bu barədə Dövlət Gömrük Komitəsindən məlumat verilib. Bildirilib ki, mövcud qanunvericiliyə əsasən 2021-ci il yanvarın 1-dən etibarən qalınlığı 15 mikrona dək olan polietilen torbaların iyulun 1-dən isə bir dəfəlik istifadə üçün nəzərdə tutulan plastik, çəngəl, qaşıq, bıçaq, qarışdırıcı çubuq, boşqab və stəkanların sahibkarlar tərəfindən istehsalı və idxalı, həmçinin ticarət, ictimai iyyaşə və digər xidmət obyektlərində istehlakçıya satılması və ya xidmət zamanı istifadəsi qadağandır. Dövlət Gömrük Komitəsi bu qəbildən olan məhsulların idxalı ilə məşğul olan sahibkarlara qanunvericiliyin tələblərinə əməl etməyə çağırır. Qanunvericiliyin tələblərini pozan hüquqi və fiziki şəxslər barəsində qanuna müvafiq tədbirlər həyata keçiriləcək. Ölkəmizin şimal bölgəsində pilot layihə kimi icbari tibbi sığortanın icrasına başladıq və hazırda 23 rayonda tibbi sığorta tətbiqi davam etdirilir. Türkiyənin tibbi sığorta sahəsi ilə sıx əməkdaşlıq və məlumat mübadiləsi etdik. Yola belə başladı. Oxu24.com xəbər verir ki, bunu təbib sədri Ramin Bayramlı Anadolu Agentliyinə Prezident İlham Əliyevin tapşırığı ilə təbib tərəfindən tətbiq ediləcək tibbi sığorta sistemi barədə danışarkən bildirib. O qeyd edib ki, icbari tibbi sığorta sistemini tətbiq etmək üçün ölkədəki təxminən 3500 xəstəxana təbibin tabeliyinə verilib. Xəstəxanaların bu sistemin tələblərinə uyğun olması üçün islahatlara başlanılıb. Bayramlı vurğulayıb ki, əslində icbari tibbi sığorta 2020-ci ildə tətbiq olunmalı idi, ancaq epidemiya onu təxirə saldı. Epidemiyanın yaratdığı problemlərin əksəriyyətini geridə buraxdıq və epidemiya ilə mübarizə təcrübəsi qazandıq. Buna görə də növbəti dövrdə heç bir gecikmə yoxdur. 1 yanvar 2021-ci il tarixindən etibarən tibbi sığorta sistemi Bakı xaric bütün ölkədə tətbiq ediləcək. 2021-ci il aprelin 1-dən isə bu layihə Bakı və ətraf qəsəbələrdə həyata keçiriləcək. Bununla da bütün ölkədə icbari tibbi sığorta tətbiq olunacaq. Bayramlı bildirib ki, tibbi sığorta mövcud tibbi xidmətlərin əksəriyyətini əhatə edəcək. Vətəndaşlarımız ölkənin bütün bölgələrində tibbi xidmətlər ala biləcəklər. Tibbi xidmət onlar üçün əlçatan və tamamilə pulsuz olacaq.